Bismillahir Rahmanir Rahim və bihi nəstəin. Allahumma accil li valiyikal fərac. Salamun aleykum, hər vaxtınız xeyirli olsun. Əziz və hörmətli tamaşaçılar, bəşarət verilişini izləyirsiniz. Biz bu verilişdə məhdəviyyətlə bağlı olan bir sıra ayələri siz əzizlərin nəzərinə çatdırırıq. O ayələrdən biri də İbrahim surəsinin 5-ci ayəsidir ki, Allah Taala bu ayədə belə buyurur. وَلَقَدْ أَرْسَلْنَا مُوسَى بِآيَاتِنَا أَنْ أَخْرِجْ قَوْمَكَ مِنَ الظُّلُمَاتِ إِلَى النُّورِ وَذَكِّرْهُمْ بِأَيَّامِ اللَّهِ إِنَّ فِي ذَلِكَ لَآيَاتٍ لِكُلِّ صَبَّارٍ شَكُورٍ وَذَكِّرْهُمْ بِأَيَّامِ اللَّهِ. Ya Peyğəmbər, ey mənim rəsulum, bu insanlara, bu müsəlmanlara Allahın günlərini xatırlat. Məqsəd Allaha aid olan xüsusi günlərdir. Ki, bunun özünə məxsus nazil olma səbəbi var və bu ayənin zahiri mənası var və zahiri mənası da hüccətdir. Allahın günləri deyəndə, yəni Allah tərəfindən Allahın xüsusi gücü, qüdrəti nəticəsində tarixdə, məxsusən peyğəmbərlərin tarixində baş verən o xüsusi hadisələrdən ibarətdir. Buna misal vurmaq olar Musa əleyhissalamın zamanında o dəryanın yarılması, İbrahim əleyhissalamın məsələn atəşə, oda atılması, Həzrət Nuh əleyhissalamın zamanında dünya səviyyəsində, ən azından dünyanın böyük bir hissəsində o böyük tufanı, bunlar hamısının Əyyamullahdır. Allahın xüsusi günləridir ki, Allah öz qüdrətini nümayiş etdirmişdir. Bu ayənin zahiri mənasıdır və hüccətdir və bu mənada öz yerində doğrudur. Lakin biz hədislərə müraciət edəndə görürük ki, Allahın günlərindən məqsəd nədir? Biz Əhl-i Beyt imamlarının hədislərinə müraciət edəndə məlum olur ki, bəzi günlər vardır ki, gələcəkdə baş verəcək. Və xüsusi günlərdir, böyük hadisə baş verəcək o günlərdə bu baxımdan Allah Taala Peyğəmbərimizə buyurur ki, müsəlmanlara, insanlara Allahın bu xüsusi günlərini xatırlat. O günlərdən məqsəd nədir ki, gələcəkdə baş verəcək? Biz hədislərə müraciət edəndə görürük ki, o günlərdən biri də İmam Məhdi əleyhissalamın zuhur etmə günüdür. Necə ki, hədislərin birində Müsənnəl Hənnat adlı bir şəxs nəql edir ki, İmam Baqir əleyhissalamdan eşitdim ki, İmam Baqir əleyhissalam belə buyurdular. İmam Baqir əleyhissalam buyurub, Allahın günləri üçdür. Həzrəti Qayimin qiyamı, rəcət və qiyamət günü. Yəqul əyyamullahi əzzə və cəllə səlasətun. Ayədə keçən Allahın günlərindən məqsəd üç gündür. Yəvmə yəqumul qaimu əleyhissalam və yəvmul qərrəti və yəvmul qiyaməti. Allahın xüsusi günlərindən məqsəd ki, bu ayədə keçmişdir İbrahim surəsinin 5-ci ayəsində, məqsəd İmam Məhdi əleyhissalamın qiyam edən günüdür, xuruc və zuhur günüdür. Rəcət günüdür, yomil kərrə, öldükdən sonra yenidən dirilməyə kərrə deyirlər. Və yomil qiyamə, üçüncüsü də qiyamət günüdür ki, Allah Taala həqiqətdə Peyğəmbərə əmr edir ki, bunu insanlara çatdır. Yenə də qeyd edirəm, bəli, keçmişdə də bir sıra hadisələr baş verib Allahın qüdrəti ilə, Allah Taala öz qüdrətini nümayiş elətdirib, onlar da öz yerində doğrudur. Amma bu ayənin təvili və batini mənası budur ki, bir sıra günlər də vardır ki, Allaha məxsusdur, Allah Taala öz qüdrətini gələcəkdə nümayiş etdirəcək. Onlardan biri İmam Məhdi əleyhissalamın zuhur etməsi, ikincisi rəcət, ölülərin bu dünyaya qayıtması, üçüncüsü də qiyamət günüdür. Bu hədis Xisal kitabının 108-ci səhifəsində nəql olunmuşdur ki, Şeyx Sədiq bunu nəql edib. Həmçin Məanül Əxbar kitabında elə o məzmunda buyurur ki, bu hədis İmam
İmam Baqir əleyhissalam öz atası İmam Səccad əleyhissalamdan nəql edir ki, qalə əyyamullah səlasədün Allahın xüsusi günləri üçdür, yəvmə yəqumul qaimi və yəvmul kərrəti və yəvmul qiyamı. Bu hədisdə Məanül Əxbar kitabının 365-ci səhifəsində nəql olub və bu məzmunda hədislər həddindən artıq çoxdur və müxtəlif məsumlardan nəql olunub. Bu hədislərə əsasən biz qeyd edirik ki, İbrahim surəsinin 5-ci ayəsi də məhtəviyyətlə bağlı olan ayələrdən biridir. Vəssəlamu aleykum və rəhmətullahi.